ipəkçilik, baramaçılıq Azərbaycanda çox inkişaf etsə də, zaman keçdikcə bu ənənələr unudulub. Lakin bu sahənin inkişaf etdirmək, qeyri-neft sektorunun inkişafı ölkəyə valyuta daxil olması baxımından çox əhəmiyyətlidir. Bəs hazırda bu sahədə vəziyyət necədir? Mövzunu studiyamızın qonağı ilə müzakirə edəcəyik. Qonağımız isə bu sahə üzrə mütəxəssis iqtisadçı Yavər Məmmədovdur. Xoş gəlmisiniz Yavər müəllim. Çox sağ olun. Minnətdarım, təşəkkür edirəm dəvət etdiyiniz üçün. Çox sağ olun. Yavər müəllim, ümumiyyətlə elə ilk sualımı belə qoyum. İpəkçiliyin ölkəmizdə ənənələrin unudulmasında əsas rollar nə idi və indi bunu inkişaf etdirmək üçün nələr etmək lazımdır? Bilirsiniz, Azərbaycan ipək məhsulları ilə, ümumiyyətlə ipək istehsalı ilə böyük tarixə və mədəniyyətə məxsusdur. Uzun illər Azərbaycanda ipəkçilik insanların həm dolanışıq yeri olub, həm də gəlir mənbəyi kimi onu baxıblar. Və bu sirr deyək ki, Azərbaycan böyük ipək yolunun üzərində yerləşir və bizim bu tarixi ənənəni daha da inkişaf elətdirmək, daha müasir bir formada dünya bazarına çıxartmaq çox zəruridir. Mən bir məsələyə toxunmaq istəyirəm ki, bilirsiniz, Cənab Prezidentin 16 mart deməli sərəncamı ilə Azərbaycanda milli iqtisadiyyat və iqtisadiyyatın əsas sektorları üzrə strateji yol xəritəsi barədə sərəncamı çıxdı və dekabr ayında, elə həmin ilin dekabrında da həmin yol xəritələri təsdiq edildi və orada bir neçə məqam var, hansı ki mən onu həssas bir məqam kimi özümə qəbul edirəm. Belə ki, bilirsiniz, Azərbaycanda iqtisadiyyatın qeyri-neft sektoru istiqamətləri üzrə diversifikasiyası olmalıdır. Yəni, baş verir də, bu proses də gedir, çünki neftdən asılılıq tədricən aradan götürülməlidir və ipək də strateji bir məhsuldur. Bəlbəttə, bizim hamımızın tanıdığımız əsas məhsul kəlağaydır. Biz ipək deyəndə əsas kəlağayı nəzərdə tuturuq. Bir də ipək paltarlar diqqətimizi cəlb eləyir. Ancaq baxaq dünya bazarında nə baş verir? Kəlağaydan başqa görür nə gözəl yaylıqlar var. Və bunlar ipəkdən hazırlanır və çox böyük dəyərlə də dünya bazarında satılır. Mən brendlərin adını saymaq istəmirəm. Böyük ticarət markaları var Fransada, İtaliyada və dünyanın bir sıra aparıcı dövlətlərində. Bunlar ölkələrinə böyük miqdarda həm reyting gətirir, eyni zamanda valyuta gətirir. Məsəl üçün, hansısa bir brendin adı çəkiləndə əlbəttə ki, həmin ölkənin özü nəzərdə tutulur. Və cənab prezidentin bu sərəncamından da gələn iki qat belə bir missiya var. Birincisi, idxalı yerli istehsalla əvəz etmək lazımdır. Və bir başqa məsələ də, yəni rəqabət qabiliyyətli ixrac məhsulları hazırlamaq lazımdır ki, ölkəyə valyuta gətirə bilsin. Bugünlər Azərbaycanın buna potensialı var. Bu ipək istehsalı, ipək üzərində olan təsvirlər, naxışlar, ornamentlər. Birincisi, Azərbaycanın tarixini, mədəniyyətini tanıtdıracaq. İkincisi, Made in Azərbaycan adı altında gedəcək bunlar. Mən hesab edirəm ki, bu Azərbaycanda bu potensial var və bunu qurmaq üçün Azərbaycanda bu sənayeni, bu sahəni inkişaf elətdirmək olar, xarici mütəxəssislər dəvət etmək olar, sənaye zonası formalaşdırmaq olar. Hətta mən deyərdim ki, indi bunun dövlətin öz işidir, mən buna qarışmaq istəmirəm. Bir publik hüquqi şəxs formasında Azərbaycanda ipək sənayesinə nəzarət funksiyasını həyata keçirən bir qurum formalaşdırmaq olar. Və bir məsələni də əsas vurğulayım ki, bilirsiniz, Azərbaycanda kifayət qədər böyük potensial var ki, özü daxili bazarda ehtiyacı var ki, yəni bu ipək məhsulları alsın. Bundan başqa biz ixrac da edə bilərik. Bunun kənarda böyük ticarət mərkəzlərində butiklərini aça bilərik və məhsulların gözəlliyi və özünə məxsus belə deyim tərzdə dizaynın olması insanları əlbəttə ki cəlb edəcəkdir. Və baxın, görün nə qədər buna bir tələbat yaranacaq. Və Made in Azərbaycan əlbəttə ki istənilən bir məhsul əlinə alanda bu hara istehsalıdır sualını verir və Azərbaycan ən azından bir insanın əlində bir dəfə Azərbaycan sözü səslənsə, bizim ölkəmizə bu böyük bir dividend gətirə bilər. Bundan başqa, baxın, ölkəmiz artıq uzun illərdir ki, son illər daha doğrusu beynəlxalq tədbirlərə ev sahibliyi eləyir. Və bu kütləvi turist axını var ölkəyə və qonaqlar gəlir, onlara hədiyələr verilir və turistlər də buradan gedəndə əlbəttə dəyərli hədiyələr alıb aparmalılar və həmin hədiyələrin də informativ olması Azərbaycan mədəniyyətini, tarixini əks elətdirən bir ipək məhsullarını alıb aparması öz ölkəsində ən azı həmin insanın ətrafında bir 10 nəfəri maarifləndirəcək və bu da istər-istəməz bizim özümüzə, yəni Azərbaycanımıza xidmət edir. Və əlbəttə ki, valyuta axını öz yerində. Biz o məhsulları, hansı ki Azərbaycanda tələbat var, niyə görə kənardan almalıyıq?
Nə üçün bu valyuta ölkədən kənara çıxmalıdır? Baxın, ölkədən kənara valyuta çıxır. Biz o valyutanı almaq üçün daxili valyuta bazarına müraciət edirik və valyutanın qiyməti istər-istəməz qalxır. Və ölkəyə idxal olunan məhsulun da dəyəri buna münasib olaraq qalxmalıdır. Və burada əziyyəti kim çəkir? Bu məhsulu alan Azərbaycan şirkətləri, əhali. Və əlbəttə ki, bu da iqtisadi cəhətdən bir o qədər səmərəli deyildir. Yavər müəllim, qeyd elədiniz ki, strateji yol xəritələri artıq təsdiqlənib. Burada nələr öz əksini tapıb, hansı işlər görüləcək? Bax, danışdığımız sahə ilə əlaqədar olaraq, baxın, ipək biz istehsalını əgər nəzərdə tutursa, əlbəttə ki, xam mal nədir? Baramaçılıq, barama. Və bu kənd təsərrüfatıdır, yəni hansı ki orada nəzərdə tutulub və insanlar baramaçılıqla məşğul olub və pul qazana bilərlər. Yəni onlar öz gəlirlərini təmin edə bilərlər. Bundan başqa iş yerləri açılacaq. Azərbaycanda bununla bağlı görün nə qədər ailənin bir dolanışığı təmin oluna bilər. Plus əlavə bir məsələ deyim, Azərbaycanda kifayət qədər rəssam dizaynerlər var ki, hansı ki onların yaradıcılığı bu məhsullar üzərinə köçürülə bilər. Yəni ideyalar lazımdır, yəni bunu yaratmaq lazımdır, bunu çıxartmaq lazımdır dünya bazarına və ən başlıca bu məsələ ondan ibarətdir ki, əgər bu istehsal prosesi Azərbaycanda nümunəvi bir müəssisə formasında qurularsa, əlbəttə onun yanında bir kompleks məsələ kimi peşə təlimləri də formalaşdırılmalıdır. Çünki o mütəxəssislər hazırlanmalıdır və gələcəkdə xarici mütəxəssislərdən asılılığı aradan götürmək lazımdır. Çünki əlbəttə bunun sənayenin burada qurulması üçün xarici mütəxəssislər dəvət olunacaq, ekspertlər dəvət olunacaq, investisiya qoyulacaq. Yanvar müəllim, üzr istəyirəm. 8 istiqamət müəyyən olunub. Bunlar hansılardır və bunun kiçik və orta sahibkarlara nə kimi xeyri dəyəcək? Bilirsiniz, burada əsasən neft və qaz kimi məhsulları daxil olmaqla bir istiqamət var. Sonra kənd təsərrüfatı var və kiçik orta biznes sahəsində, sahibkarlıq sahəsində istehlak mallarının istehsalı var. İxtisaslaşdırılmış turizm və əyləncə var. Və məsəl üçün turizm özünüz bilirsiniz ki, artıq Azərbaycanda get-gedə inkişaf eləyir və Mədəniyyət və Turizm Naziri bu istiqamətdə böyük işlər aparır. Monitorinqlər keçirilir. Sonra məsəl üçün əyləncə sektoru da həmin bu istiqamətə daxildir. Əlbəttə ki, çox istəyərdik ki, Azərbaycanda böyük əyləncə mərkəzləri, məsəl üçün belə deyim, Disneyland kimi belə bir ərazi açılsa, mən hesab edirəm ki, yaxın şərqin özü, Orta Asiya və elə götürsək şərqi Avropa, əlbəttə ki, Azərbaycana gələ bilər. Potensial var, imkanlar var. Əlbəttə ki, cənab prezident də bu istiqamətdə böyük iş aparır. Mirban xanım da bizim birinci vitse prezidentimiz də artıq geniş şəkildə iş adamları ilə, sahibkarlarla görüşlər keçirir və çalışır ki, ümumiyyətlə Azərbaycanda neft sektorundan asılılığı aradan götürməlidir. Çünki tükənən bir sərvət ümumiyyətlə gələcək demək deyildir. Biz çalışmalıyıq ki, özümüzün daxili resurslarımızdan, potensialımızdan neft asıllığını aradan götürək. Və bu, böyük bir əhəmiyyətli bir məsələdir. İqtisadiyyatın dayanıqlığını, stabilliyini təmin edəcək gələcəkdə. Yavər müəllim, sizə təşəkkür edirik maraqlı mövzunu bizlə müzakirə elədiyiniz üçün. Çox sağ olun.